Mindəni, mənə qaldı pilovluq cimsən. Lütf edin, yediniş bulardı, cim yedin. Cim yedin, yox. Pilovluq bilsən, haradadır bunlar sənə pilovluq? Öz familiyamın içində, öz dostlarımın içində. Mənim evimdə yox. Bax, çoboyi. Doktor Bersam Aziz, aferin. Canım ağa döktür, həmişə bizi şərməndə eləyiblər əzizlər. İxtiyarınız var, xaşəm. Vağan bizi şərməndələr. Məhbət buyurmuşdur. Xaşəm, bahis iftixardır. Əzizlər, ərz eləyim xidmətizə ki, tək bə tək əzizlər ki, bizim məclisimizi müzəyyən eləyiblər. Hamımızından təqdiri təşəkkür eləyirəm. Sara, sırf sən, mən bu ağzımı açmadım. Buyur görək. Yumulu qalsın da. Yumulu qalmasın görək. Başladı lan. Sən özün har uşaqsan. Dədən kimdir, nənən kimdir, bacın kimdir? Vicə bir qonağımız vardı cəmimizdə. Sağ ol, deyətdir Bərsam. Deyərlər ki, qədimdən ziyandan maşın olmaz. Bacanaqdan... Fabri! Əlbəttə məzah eləyirik hamını. Mənim bacanağım əlavə bərbiyi ki, çox yaxçı familidir, çox yaxçı da oğlandır. İndi istəyəcəyik ki, bizim məclisimizdə bir hünər nəmayə eləsin. İftiqarına əl çalın, asaların oynasınlar. Hə, şahsız olsun. Qulunuzda olmasın. Mən demədim dinə, bax mənə. Baxırsan mənə, qulaqları aş eşit. Ləpəni demə, yuxudu de. Dünəni demə, büyünü de. 500 seri mənə demirəm, 500 seri. 100 seri də deyərəm belə, beynivə geçsin. Bir saat qabaq gələydin, mənə libas alaydın, ciləydin. Bu nə rəzdir, hamının yanı başıma çaldı. Sözümün axırını sən, deyirsən cədaxdırsan. Mən demədim cədaxdırsan, bir saat qabaq gələydin, mənə libas alaydın. Nə olardı da sələ? Nəftiyi verir. Yo, nəftiyi vermirsiniz, mən nəftiyi verirəm. Mən harda sözü dedim, susak yemə səfəkli sən. Ey, sən olmayayım, biz nəftiyi veririk. Saxla cüm, qətələ cüm. Biz nəftiyi veririk. Heç bilirsən nəftinin litri neçə dolar, neçə sentidir? Nəft sənə ağzın sözüdür. Təhrim deyil, hələ nəftdən danışsan. Sizin qonaqlarınızın hamısı moridinə nəzər verirəm. Bu ay döhdür ki deyirsiniz, iğnə vuran oxşur zoraplağa kotleti ver. Gələndən elə anın zoraplağının iyi bırnımda, o heç. Do, ay ki əyləşib oradan nəftə alın qursunu oxşur. Özdə nəftə alın iyi ver. Oynayaz da ki, üzərlik kimin çıtdadı burada atılır göyə düşür. Olan burada bir nəfər lüks qonaq olsa o da məndən xanımmam. Qonaqlığınızı mənim koç şalvamilə set eləyibsiniz. Biz nəftiyi veririk, nəft sizin ağzınızın sözüdür. Mənim əsablamı qaçsız dünya. Şimdi bir də götürürəm, gedəm. Suzan! Suzan, hələ kəmç. Geç, tez ol. Biz nəftiyi veririk. Sən özün qazanıyı versən, əri ilə bağlı. Baba, mən bir söz demədi, Suzan! Gəcəyəm, biz burada nə qələt dartırıq sən məcətiysən. Mən sənə deyədim, indiyəcəm belə xurda olmuşdur. Asalar. Nə mənə asalar? Asalar. Nə mənə asalar? Nə su səni? Ablar, nə işdir? Mənim xanımım nəftiyi verir. Bu nəftiyi versən, mən nəftinə benzini, tərkibi verirəm. Çün hələzqahı da pompezinə gedərəm. Sən bizi sındırdın. Ağa. Vallahi, mən özünü söz demədiyim, əşanım. Nə deyəcəm Ağa, şuxluq elirdilər. Elə sözün əsrisi şuxluqda gecər. Sən elə ləyaqətin o el-iydi gətirən ayı döhtür mezqunsiyandı. Ged elə mezqunsiyana, nə mən sənə el-iydi allam, nə alacam, nə də təvanım var. Kibrit alamıram. Ala bilmişəm. Qanıvı kəsif eləmə, gecədək. Biz gecədək. Tuz dalanmamışam, yumurta dalanmamışam. Bunu da bax be. Arvadımla öz başıma tərsətdıq. Yiyə bilsən, ye. Asalar, bir dəqiqə, Xanımı muhtərəm, səndədir günahlar. Ya, nə mənə, məndədir günahlar. Bacımdır, bacım, nə ədədiyir, sən neyini mərsələ? Bacım, nə olar bacın, elədir, hamı bu məclisin axşənindədir. Gəl, görür. Əsə, elə, bir yadımdan çıxma, özüm sarkıncı ələcək. Bayan, mən kəndim. Çox zahmət, deyidim. Anavuruş, həl, gördüm, çox pis şövdür. Nasıl kaçıyor?
başımdan baş vurursun. Ana, ben senin sözüne baktım geldim. Yoksa senin sözünden de geçme olur. Vallahi ben özüm seherden azap içindeydim. Ben özüm azap içindeydim ki bunlar niye böyle hareketler edirler. Geldim diyerler ki, yani özümüz deyirler diyerler. Dede babamız ne mene deseydi o sözünden geçmezdi. Azap diyen bafede niye böyle olalar bunlar. Düzeliyim ben. Ne onların ürünü de yapayım, ne bunların ürünü. Devam edin. Aşkım otundan suyun arasında. Olsun, koy gelsin. Koy gelsin hemen bir bunları. Vırmağla olmaz, danlayayım bir bunları. Kulakları bir abriyle yola salsınlar gelsin. Geldimden deyirler ki, her cahi sohani, sohem mekani, cahi. Söz iki dalısı geçirmeyeceksin şimdi. Dayanıp ben isterim o mekrebi yetireyim. Ay filan ki sen özün çok bilmişsin. Ne? Vallahi'dan ben rahat olur. Ne plan üstünde işlemedik?